Azərbaycan Dövlət Rəsm Qalereyasının start verdiyi Art Circle, Dünya rəssamlarını gəlin birgə tanıdaq layihəsinin növbəti qonağı İran İslam Respublikasından Həmid Əminxandır. Xoş gördük Həmid müəllim. Odlar diyarı Azərbaycandan salamlayırıq sizi. Özünüzü zəhmət olmasa bizə tanıdın. Mən də sizə salam söyləyirəm. İran vətəndaşlarıma, Azərbaycan vətəndaşlarıma orada salam söyləyirəm. Mən Həmid Əminifərim, İrandan, Təbrizdən və 1989-cu ildə Təbrizdə dünyaya gəlmişim və xəttatlıq sayəsində çalışmışam. Mən Tehranın İncəsənət Universitetində oxumuşam, mimarlıq oxumuşam. Ondan sonra da bunu idamə verəndən sonra xəttatlıq sayəsində İranın hocaları ilə, İranın ustadları ilə və bir müddətdə getmişəm İstanbulda sülh yazısı üçün İstanbulun ustadları ilə bir zaman çalışmışam. İstanbulda olmuşam, onlarla çalışmışam. Çox gözəl. Həmid müəllim, xəttatlıqla rəngkarlıq sənətini birləşdirmək ideyası necə meydana gəldi? Bu sizin yaradıcılığınıza nə cür təsir göstərdi? Xəttatlıq, bilirsiniz, öyle deyək ki, xəttatlıq hər zaman müsəlmanlar üçün xüsusi əhəmiyyət kəsb etmişdir. Çünki o ilkin olaraq vəh kəlməsini təcəssüm etdirmək sənatı sayılırdı. Şimdi də bu dünyada bölünməsi ilə xəttatlığı, mesela bu əsərlərdə xəttatlığı rəngkarlığı ilə birlikdə qatıb, çünki bu dünyanın ihtiyacı şimdi xəttatlığa çox fərq edib. Geçən illərdə, geçən dövrənlərdə ki, xəttatlıq sadəcə bir namə yazmağı ilə ya kitab yazmaqlarında istifadə olunurdu. Amma indi xəttatlığı bir rəsm məsələ üzərində gətiririk, qaleriyalarda və ya məsələn ekspolarda, auksionlarda. Çox gözəl. Xəttat olmaq üçün Həmid müəllim mütləq ərəb və fars dilini bilmək lazımdır. Əlbət ki, bilmək lazımdır. Xəttatlığı biz Azərbaycanda da xəttatlıq sənətinin məsələn Azərbaycanda da var imiş bundan qabaq. Çünki indi Azərbaycan Latin dili ilə yazır. Amma bundan qabaq keçən illərdə, keçən dövrənlərdə Azərbaycanın yazısı, məsələn Nəsiminin yazmaqları, Nizaminin yazıları, şeirləri ki biz görürük. Bunlar o əlifba ilə yazılıb. Yəni ərəb əlifbası deyək, ya fars dilində deyil. O əlifba ilə yazılmışdı o zaman. Ki məsələn Azərbaycan xəttatlıq sənəti mübarək Şah Zərrinqələm Təbrizin işlərindən başlanır. Bu insan 13-cü əsrin məşhur ərəb xəttatı Cəmaləddin Mütəsəmminin yeritdiyi 6 şagirdinin biridir. Pəs Azərbaycanda da bu xəttatlığımız var idi. Hala şimdi Azərbaycan o əlifba yazısını Latin dilə çevirəndən sonra bu xəttatlıq çox orada, şimdi indi Latin dili ilə yazılır da Azərbaycanda. Latin qrafikası ilə. Latin qrafikası ilə. Əlbəttə ki, indi biri istir, məsələn, ərəb əlifbasını yazsın, ərəb, məsələn, xəttatlığın yazsın, bu şrift ya tip yazısını bilmək lazımdır, biləsiniz. Həmid müəllim, bizim üçün maraqlıdır ki, xəttatlıqda gözəl yazmaq bacarığı ilə bərabər materialın rolu nə qədər vacibdir? Yəni, kətanın, kağızın üzərində işlənməsi hansı daha önəmlidir? Nə kimi xüsusiyyətləri var kətanla kağızın arasında? Nə fərq edir xəttatlıqda? Xəttatlıqda biz bu kaləmi yazmaqda, kaləmin o başının əndazəsi ki vardı, ölçüsü ki vardı, biz bunu dəyişdirəndə də o yazının dünyaları da fərq edir. Pəs biz bu cür demək olur ki, biz kağız üzərində yazmaqlar ilə ya kətan üzərində gəlib yazmaq, dünyalar çox maraqlı və çox farklıdır. Biz özür deyil ki, məsələ deyək ki, kağız üzərində yazanlar çox rahat ayrı materiallarda da qüvvətli ola bilərlər. Bu hüsnühat
iki sanatın arasında olur. Rəssamlıq və xəttatlıq. Bazen görünür ki, bu Hüsnü Hat yazıları ki, mən sizə yollamışdım bu əsərlərimdə. Ya Bəli. mesela bu əsər, bunlar iki sanatın arasındadılar. Yəni rəssamlıq və xəttatlıq. Bir zaman olur ki, rəssamlığa çox yaxınlaşır, bir zaman olur ki, xəttatlığa çox yaxınlaşır. Bunda xəttatın burada öz xəttatlıqda bir fasilə açır və rəssamlığı da gətirir bu vəsətə. Buradakı materiallar farklı olur, materialların keyfiyyəti farklı olur. Burada o kalem ki siz kağıt üzerinde yazsız yoktu. Burada biz rəssamlıq kalemi ilə yazırıq. Çox sağ olun. Həmid müəllim, ən çox sizdə hüsnü xəttdə nəyi yazmaqdan zövq alırsınız? Hüsnü xəttə yazanda iki şeydən çox severəm bunları yazmağı. Bir, Kəlamullah vəhyidir, Quran yazıları. Əlbəttə ki, müsəlmanıq özümüz və Quranı çox sevərik və bu yazılardır. Ondan sonra da mən özüm üçün Azərbaycanlıyam, düzdür İranlıyıq, bəli Azərbaycanlıyam biləxərə, Azəri insanlardanıq. Və mən çox sevərəm ki, Azərbaycan şeirlərindən yazam. Məsələ çox yazmışam Ramiz Roşəni şeirlərini. Ramiz Roşəndən? Ramiz müəllim. Hansı şeirini çox sevirsiniz? Bir, iki misra deyə bilərsiniz bizə? İndi hafizəmdə yoxdur, amma bir şeiri var idi ki, bir ilana raci danışırdı, ilan böyrü çevirir və ilanla danışır bu ki, amma mən şeiri kamil yadımda deyil. Amma deyir ki, Mövzusu yadımda. İlan öz vücudundan narahatdır və bu danışır, bu şair ilanla ki danışır, deyir ki, İlan çox narahat olma. Hər kəsin yaxşılığını, ilan ki üzdən çox gözəl olar. Hər yaxşılıqda, hər dişin altında bir zəhər var. Ki bir zəhr var. Çox sevərəm mən Ramiz müəllimin və irtibatdayıq, əlaqəmiz vardır bir-birimizlə. Azərbaycan rəssamları ilə də çox əlaqəm olar Ramiz müəllimlə, Sakit müəllimlə, Sakit müəllimin imarətxanasına da getmişəm. Ömər müəlliminə məsələ. Çox gözəl. Alım. Başqa hansı şairlərin əsərlərinə, kitablarına inspirasiya edirsiniz? Mən məsələ Nəsiminin şeirlərini çox sevirəm. Çox yazmışam. İmadəddin Nəsimini, Nizami Gəncəvidən çox yazmışam. Mevlana'nın şeirlərindən çox yazmışam. Mevlana'nı çox sevirəm. İran şairlərindən də Hafizdən, Sədidən, ya müasir Allah rəhmətinə getmiş Şəhriyarımızdan, Təbrizin şairindən ki, öz həm şəhrimizdir, həm şəhirdir. Böyük şairlərindəndir. Amma çox yazdıqlarım səyim bu olub ki, Azəri şeirlərdən yazım. Böyük şairlərdən yazım və o üçün özüm Azəriyəm. Azəri dilinin şairlərini çox önəmli görürəm və çox ürəyimə yatır, düzür deyim ki, çox sevirəm, Azəri şeirlərdən yazırım. Bu sevginize görə təşəkkür edirik sizə. Həmid müəllim, mənim üçün maraqlıdır. Uzun mətnləri yazmaq çətindir, yoxsa qısa mətnləri yazmaq xəttatlıqda? Əlbəttə ki, yazıda uzun və ya qısa mətnlərin yazmaqlarında farkı yox. O bir 10 dakika zaman aparsa, bu birisi şayət 1 saat zaman aparacaq. Bunun o yerə çatdırması, insan o yerə özünü çatdırması ki, yazıda problemi olmaya. Bir rəssam istəyir bir rəsm çəksin. Tabii ki, bir böyük rəsm çəkmək çox zaman aparacaq, çox bundan qüvvət istəyir. Amma o həman rəssam ki, böyük işi də yapıb, bu sadəcə bala işi də yapa bilir. Küçük bir işləri də yapa biləcək. Bazen olur ki, bir küçük işlərdə bir əsərlər yaranır ki, bir böyük əsərlərdə o qüvvət olmayacaq, yoxdur. Ben de səyim buna kadar olub ki, özümü o yerə çatdıram ki, bir əsər əgər istəyirəm yazam, əlimdən gəlsin. Məsələn, mən indi bir böyük əsər yazırdım, 3 metrə kadar idi. Yəni 3 metr boyuydu, 3 metrdə obisi ölçüsüydü.
Çok sevirdim ki e, bir güzel eserler yaradan. Böyük küçüklük eserde çok fark etmez. O xəttatın qüvvəti, əlinin qüvvəti, hissi, e, düşüncəsi xəttatlıqdan bu çox maraqlıdır, çox önəmlidir. Bazen xəttatlıq bir sənət kimi başa düşmək çətindir. Görünür, xəttatlığın vizual təcrübəsi dərk etmək və həzz almaq üçün bilmək ki, xəttat mət yazmaq yanaşı estetik dəyərlərə malik sənət yaratmağa çalışıbdı. Bəs Həmid Anladım. müəllim, bu xəttatlıqda səhv yol verilməz də. Məsəl üçün, əgər bir səhv etdisə, onu yerindəcə düzəltmək olur, yoxsa o əsərə yenidən başlamaq lazımdır, təzədən çəkmək lazımdır, yazmaq lazımdır. Əlbət, bunlar əl işidir. Bir problemlə olsa düzəltmək olar, düzəltmək olar. Yəni yazını bir kağız üzərində, ya tuval üzərində, ya kətan üzərində yazanda, əgər bir problem də, əgər bir falş bir iş də olsa orada, bir rəng, məsələn, o dəyər rəng lazım olsa orada, onu da Düzəltmək cümləmək mümkündür. olar, onu da dəyişmək olar. Həmid müəllim, indi rəqəmsal dünyada yaşayırıq da, texnologiya o qədər inkişaf edib ki, kompüter qrafikası, rəqəmsallaşma, bu xəttatlığa nə cür təsir edir? Siz buna necə baxırsınız? Bu müasir texnikanın xəttatlığa təsiri necədir? İranda mədəni, siyasi, sosial və texnoloji inkişaflar xəttə müxtəlif olubdur, yeniliklər yaradıbdır. Şimdi bu dünyada, bu yeni dünyada, yeni galeriyada, mən məsələ sevirdim, uşaqlığımdan ki, xət yazırdım. Xətliği böyük bir əsərlərdə yaradan və dünyada bunları aparam. Dünyada sadəcə kağız üzərində aparsan qaleriya, məsələ Almaniyaya, Amerikaya, Azərbaycana, bunlara sadəcə bir baxış olur. Amma o zaman ki sən bu yazıları resmlə katırsan, bir-birinə irtibat qurursan, əlaqə qurursan bunlardan, onda o ihtiyacları ki, o insanların yeni əsrin ihtiyacları var, o əsərlərində göstərilsin. Mənim dediyim, məsələn, bu əsrin ihtiyaclarına bu olur. Xəttatlıqda dəyişiklik prosesi təkcə yazmaqda olmayıbdır və xəttatlıq və rəssamlıq sənətkarların birləşərək yeni imkanlar yaraşdırması olub bu dünyada. Xəttatlıqda belə demək olar, bu ifadəni işlətmək olar ki, hərflərin rəqsi, sanki orada hərflər rəqs edir. Mən bir işlə əsərlərim vardı, bir məcmuəm vardı ki, onun adın hurufların rəqsi qoymuşam. Ki, orada sən əsərlərdə bir rəqs görürsən, bir yeni yaranmaqlar görürsən orada və bəzən ayrı bir insanlar gələrlər bəndən xətt örgəşməyə, ya bu üstünə xətti örgəşməyə. Mən onlara deyərəm ki, kağız üzərində o zaman yetişəcəksiniz, çatdıra biləsiniz o yerə ki, əlinizdə qələm rəqs etsin. Sadəcə yazmayın. Məsələ, əlif biz deyirik ki, 3 nöqtədir. Əlifin ucalığı 3 nöqtədir. Xoş, bu əlif məsələn 4 nöqtə olsa nə olacaq? Düzdür, bizim o usuldan çıxırıq. Amma biz burada istəyirik rəqs edək. Azərbaycan məsələn rəqsin ki görürük. Biz istəyirik burada bir rəqs edək, ya burada bir musiqi yaradaq. Sadəcə bazen olar ki, klaslarımda Beethoven'in, Mozart'ın, ya hətta olub ki, Azərbaycan Ramiz müəllimin, Ramiz Qulyovun çalmasını qoymuşam. Demişəm, sadəcə buna qulaq as da yaz. Deyib, ustad nə yazım? Dedim, heç şey yazma. Sadəcə qulaq as, bunu eşit, bunu dinlə. Sadəcə bu çaldığın yaz. Hər nə çalırsan, ondan fəqət sadəcə qələmi əlində rəqs et. Çox çətindir, çox çətindir. Çox çətindir, amma maraqlıdır. Həmid Çox müəllim, maraqlıdır. arxanızdakı iş əsər diqqətimi cəlb elədi. Bu ərəb fars dilini bilməyənlər üçün orada nə yazmısınız deyə bilərsiniz bizə? Burada Allahın adları yazmışam ki, 50-60 dənə Allahın adıdır ki,
Əl-Vədud, Əl-Qəhhar, Əl-Vəhhab, bu Allahın bu adları ki vardı, burada bunları yazmışam. Həmid müəllim, bilirik ki, sizin Azərbaycanda sərginiz olub Binyali səviyyəsində. Bəs başqa hansı ölkələrdə sərgiləriniz təşkil olunmuşdur? Bir seri ki Azərbaycanda oldu. 3 ya 4 seridə Türkiyədə olub, İstanbulda olub, Ankara'da olubdu. Amma qrup sergilərim Almaniyada olubdu, Amerikada olubdu, Çində bir seri olubdu, Çində olubdu, Qətərdə olubdu. Çində bir zaman var idi, bir haftaları var idi ki, sanat haftası idi Çində. Onda İrandan bir rəssamlar ya xət yazıları, bunları seçdi İranın Mədəniyyət Nazirliyi və bunların əsərlərini göndərdi Çinə. İran səfarətinin yardımcılığı ilə Çində bir sergi oldu. Maraqlı bir hadisə baş vermişdi sərginizdə. Azərbaycan vətəndaşlarımın hər bir ki gəlirdi, maraqlı bir hadisə idi mənim. Bəli, Azərbaycanda sərginiz böyük maraqla qarşılanmışdı. Əlbəttə ki, Azərbaycanda arkadaşım Vədud müəllim də gəldi. Bilmirəm, tanırsınız yox, Vədud Müəzzinzadə. Bəli, tanıyırıq onu da. Sərgilər Azərbaycanda olub. İransan. Bəli. Əlbəttə, mən Vədud müəllimin də bir zaman məhzərində olmuşam, yanında olmuşam. Həmid müəllim, Azərbaycanı bu qədər çox sevirsiniz. Azərbaycana həsr etdiyiniz əsərləriniz varmı? Mən özüm Azərbaycanlıyam, anam Azərbaycanlıdır. Bakılı deyil, mənzur Təbrizlidir, Azəriyik. Mən Nəsiminin şeirlərini çox sevərəm və onları yazmışam. Ya Şəhriyarın şeirlərini, ya Azərbaycanın, məsələn, Ramiz müəllimin yazılarını ki, o qədərə ki, öz ürəyimdə Azərbaycanın sevgisi var. Oracan çalışmışam ki, Azərbaycanın sevgisini yuxarı yerlərə aparam. Çox sağ olun bu sevginizə görə. Həmid müəllim, bu xəttatlığın yarandığı dövrdən bu günə qədər böyük bir zaman keçibdə. Dündən bugünə baxsaq, nə böyük bir dəyişikliklər olub xəttatlıq sahəsində? Xəttatlıq sayəsində o zamandan ki, xəttatlıq başlayıbdı, ölkələrdə, hər ölkədə sadəcə kağız üzərində olubdu əvvəllər, öncə illərdə. Ondan sonra, məsələ, bir böyük əsərlər ki olubdu. Məsələ, bir misal deyim. Şimdi bu xəttatlıq gəlibdi binalara, məscidin, məsələn, yazılarına, imarət, məsacidin yazılarına. Mən bir iki-üç gün bundan qabaq baxırdım ki, Dobeydə bir yeni yeni bir muzə vurublar. Yeni bir muzə, yeni arta, yeni artlar üçün bir muzə vurublar. Bu muzeyin, binanın üzü xət yazısı idi. Bilməm, görmüsünüz ya yox, bu binanın üzü xət yazısı idi. Pəncərələr, hər şeylə bu xəttin yazıları idi ki, çıxmışdı. Bu dünyada yeni yavaş-yavaş gəlir bu yeni əsərlərə. Memarlıqda, qrafikdə, hüsnühatda dünyanın ihtiyacı çevrilib. Bu da demək olar ki, qrafikin dünyası böyülmək sayəsindədir. Həmid müəllim, gələcək planlarınız, yeni layihələriniz var xəttatlıq mövzusunda, istiqamətində? Şimdi bir məcmuə işləyirəm, bir əsərlər işləyirəm ki, Allahın adlarıdır, Vəh, Kəlamullah, Vəh yazılarıdır ki, Quran çoxlu Quran yazılarını işləyirəm və bunları bir yerə yığam, inşallah Azərbaycanda olmuş olsa bu əsərlərlə də bəlkə bir sergi kurduq. Ya İranda, ya ayrı ölkələrdə də bunlarla yığam. İndi 10-12 əsər bu məcmuədən olacaq. İnşallah ki, İrandan sonra ayrı ölkələrdə də bu əsərləri gətirəm və sergi kurmaq olsun. Həmid müəllim, 16 yaşından rəsm çəkməyə başlamışsınız. Dünəndən bugünə Həmid müəllim necə dəyişib?
16 yaşında bir çocuk idi. Onda bir hiçbir şey başarmırdı. Sadece yazırdı. Sadece xət yazırdı. Mən bunu deyirəm ki, insan bir prosəni geçirdir. Sadece bir A nöqtəsində gərək gələ mesela Z nöqtə. Əvvəldən axirə qədər gələ. Bazen görür ki bu prosə geçəndə bazen bir yerde atlanmaq olur. Gecə yatır, səhər saat görür ki dəyişilir. Səhər duranda görür ki, əslən o insan ki gecə yatmışdı deyil. Bu bir dəyişilmək olur. Mən bu 16 yaşımdan indiyə qədər 2-3 seri bunu özüm hiss etmişəm ki, gecə yatdığı məsələn xət yazdığı, səhər yazdığı xət deyil. Və oradan o ələ. Səyim bu olub ki, getdikcə tekniklərimi çoxaldım. Teknikdən öncə, teknikdən əlavə hissimi çoxaldım. Rəssamlıq, məsələn mən baxıram, bir seri gəlmişdim Azərbaycana və əvvəl zamanlarımdır. Dostlarım biri məni apardı Azərbaycanda Milli Muzeyə. Getdik burada əsərlərə baxaq ki, mesela mən dedim ki, gedək bir burada rəsmlərə də baxaq. Azərbaycan rəsmləri, Rus rəssamlar rəsmlərinə. Orada iki rəsm məni çox saxladı öz qabağında. Biri Tahir Salahovun işiydi, Tahir müəllimin bir əsəri idi. Hansı əsər idi? Bir əsər idi ki, bir göyü çəkmişdi, iki insan uçurlar. Bu cür bir əsər idi. Salonu çöndük, insan bazen olar ki, bir ləhzə hiss edər ki, qəlbi dayandı və bir dəqiqə bir şok gələr biləşinə. Sonra getdim, yaxından soruşdum ki, bu əsər kimindir? Dedilər ki, İvan Ayvazovskinin əsəridir orada. Bir dəniz, böyük bir İvan Ayvazovskinin əsəridir. Hər zaman ki, Bakıya gedərəm və o əsəri orada görürüm. 16 yaşımdan indiyə qədər səyim bu olubdu ki, rəngkarlıqda, rəssamlıqda bir böyük rəssamların imarətxanalarına gedəm, yaxından görəm ki, bu rəssamlar nə cür işləyirlər, nə cür bu rəsmləri çəkirlər. Çəkməkdən öncə, çəkməkdən sonra mənim sözüm bu olar. Hər kəs ki, bu incə sənata qatılar, deyərəm ki, hər şeydə, yazıda, ədəbiyyatda, rəssamlıqda, hər şeydə, heykəltəraşlıqda hər şeydən öncə hissidir. İnsanın gərək hissi ola, hiss yarana biləsində. Ona xatir Ömər müəllimin imarətxanasına, Sakit müəllimin imarətxanasına getmişəm və İranda da böyük rəssamlara, ya Türkiyədə böyük rəssamlara teknikdən öncə o hissin almağın öyrəşəm. Mesela İstanbul'da bir rəssamla oturmuşdum. Dedi, İstanbul'un hər yeri mənə hiss verir. İstanbul'un hər yeri mənə ilham verir. Baxırdım ki, necə bu, mesela bu İstanbul şəhərindən bu ilham alır. Onları öyrəşəm, onları başarım, onları özümə izafə edeyim. Hər bir rəssamın öz ilham qaynağı var. Bəs sizin ilham qaynağınız nədir? Əlbət ki, hər əsərin yaranmağına bir hiss qaynağı lazımdır. Mən hissi istəyirəm alam, şeir ədəbiyyatı oxumaqla alaram. Ya musiqiyə qulaq asmaqla səylərəm alam. Ya rəsmlərə baxam və o hissimi oradan alam. Amma çoxlu zamanlar ki, istəyirəm bir şeiri yazam, o şeirin mətninə çox çalışaram ki, bu şeir nə deyir? Bu şeir istir nə mənə desin. O şeirin mətnindən o hissimi çoxdur alıram. Və siz bu hisslərinizi kətana köçürürsünüz və tamaşaçıların ixtiyarına buraxırsınız ki, onlar da sizin hisslərinizi hiss edərək zövq alsın. Həmid müəllim, mənim üçün çox maraqlıdır. Yaxşı rəssam olmaq üçün fitri istedad, təhsil, başqa nələr vacibdir? Başqa nələri sadalaya bilərsiniz ki, yaxşı rəssam olsun? Bu insanda fitri istedad olsun, təhsili olsun və daha nələr olsun və olmalıdır? Sözüm budur ki, təhsil çox demirəm, faydası yoxdur bu insan üçün. Təbii ki, təhsilin də bu rəssamlıq olmağa lazımdır. Amma çox vacibatdan da deyil. Çoxlu rəssamlarımız var ki, təhsilatı şayət olmayır.
Əlbəttə istedad vacibdir, istedad vacibdir. İnsan ondan qabaq çalışmaqla vacibdir, baxmaq Təcrübə. lazımdır. Yazmağa, insan istəyə yaza, insan istəyə yazıcı ola, əvvəl gərək oxuya, kitabları oxuya. Yazmaqla yazmaq olmaz. Nietzsche'nin bir sözü var, deyir ki, uçmaqla başlamazlar. Uçmaq üçün əvvəl ayaqda durmaq lazım, sonra yerimək lazım, sonra qaçmaq lazım, sonra gərək uçasan. Uçmaqla başlamaz heç zaman. Rəssam olmaq, tablonu imarətxanada qoyub rəngləri üstünə atmaq deyil. Çox sadədir, bunların işləməyi çox şayət sadə olar. Amma bunlara rəssamlıq olmağa texnikdən əlavə hiss lazımdır, baxmaq lazımdır, düşünmək lazımdır. Mən də baxıram məsələ bir mənzərəyə, mən də baxıram bir istillayka, mən də baxıram şayət bu penə əlimdə, ya məsələn baxıram bir almaya, bir rəssam da baxır bir almaya, bir şair də baxır bir almaya. Hərə bir cür baxır. Sadə insan deyir bir almadır. Rəssam onun formun görür, rənglərin görür, düzdür. Şair onun hissin görür, onun üzündə o hissləri görür. İstəsən şair olub, o hissləri gərək alasan. Mən hər kəsə deyirəm, rəssam olmaq əsla və əbədən o şey deyil ki, biz tablonu qoyaq, tuvalı qoyaq, rəngi vuraq. Öcür deyil, əsla öcür deyil. Çalışmaq lazım, hər şeydən vacib baxmaq lazım. Rəssamlıq baxmaqdır, yaxşı baxasan. Muzisyen olmaq, tar çalmaq deyil. Ramiz müəllim olmağa eşitmək lazım. Heç kəs eşitmir. İnsanlara biraz bazen çətin olar. Ramiz müəllim tarı çalır, bu əvvəl eşidib, quşun səsini eşidib, suyun səsini eşidib, dünyada səsləri eşidib və indi bunları dinləyib, bunları eşidib sonra çalır. Rəssamlığa da baxmaq lazım. Maraqlı fikirlərinizə görə təşəkkür edirəm Həmid müəllim. Vaxt ayırıb bizim layihəmizdə iştirak etdiyiniz üçün sizə Azərbaycan Dövlət Rəsm Qaleriyası adından təşəkkür edirəm. Sonda sizə yaradıcılıq uğurları arzulayıram və sizin bizim layihəmiz haqqında ürək sözlərinizi eşidərək sizinlə sağollaşıram. Sizdən çox məmnunam, dəvətinizdən çox məmnunam, lütfunuzdan minnətdaram və Azərbaycan tamam dostlarıma, hər ölkəsindəki var, hər şəhərindəki vardılar, yaxşılıq arzulayıram. İnşallah ki, gələn günləri xeyirli olsun, şadlıqla olsun və müvəffəqiyyətlə olsun. Sizdən də çox məmnunam və minnətdaram lütfunuzdan.